Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Bugün ben size Sabunçu rayonu Zabrat kuruğunda yola yakın, yoldan bir dəqiqə olan, demək, 1,7 sot torpaq sahəsində yerləşən 3 otaqlı həyət evini sizə təqdim edirəm. Yolda demək, kuruq yerləşir, Zabrat kuruğu, Lavoro Plaza yerləşir və bütün marşrutlar keçir. Zabratın ən böyük kuruğudur. O kuruğa çox yaxındır. Yol kənarında yerləşir, bir mərtəbədən ibarətdir, kürsülüdür, dairəvi qoşadaşın tikilmişdir, həyəti bu cürdür. Ev nəm deyil, sadəcə yağış yağdığına görə nə qalça taxılmayıb deyənə su vurur bura. Evin koridorudur, 3 otaqdan ibarətdir, solda belə bir mətbəx yerləşir, evin mətbəxidir. Evin sənəti icra sərəncamıdır. Evin zalıdır bu cür. Tikili sahəsi 100 kvadrat metrdən ibarətdir. İşlik sistemi kombidir. Sağda belə bir yataq otağı yerləşir. Solda ikinci yataq otağıdır. Dairəvi qoşadaşın tikilmişdir. Santar qoşağı evin içərisində yerləşir. Ev sahibi tərəfindən aksesuarları quraşdırılıb veriləcək. Təcili satılır, qiyməti 60 min. Yol görsənir, yəni burada yola çox yaxındır, sakit bir məhlədə yerləşir, təcili satılır. Real acıma endirim olunacaq. Səhifəmizə abunə olub, videolarımızı beğenməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.